Azərbaycan televiziyasında xəbərlərin vaxtıdır. Hər vaxtınız xeyir. Əvvəlcə qısa başlıqlara nəzər salaq. Prezident İlham Əliyev Rusiya Federasiyası Həştərxan vilayətinin qubernatoru İqor Babuşkini qəbul etdi. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin Almatı görüşünün tarixi açıqlandı. Ceyhun Bayramovla Ararat Mirzayan mayın 10-da sülh üzrə danışıqlar aparacaq. İşğaldan azad ərazilərdə növbəti kütləvi məzarlıq ehtimalı. Bu dəfə su qovşanda insana aid olduğu güman edilən sümük fraqmentləri tapıldı. Rusiyanın Belqrad vilayəti növbəti dəfə pilotsuz uçuş aparatlarının hücumuna məruz qaldı. İnsan tələfatı var. Kırım adasında Rusiyanın desant kateri də vuruldu. Rəfahda əməliyyata başlamaqdan başqa seçim yoxdur. İsrail ordusunun mümkün hücumları ilə bağlı Rəfahda sakinlərin təxliyəsinə başlanıldı. İndi isə daha ətraflı. Prezident İlham Əliyev bugün Rusiya Federasiyası Həştərxan vilayətinin qubernatoru İqor Babuşkini qəbul edib. Görüşdə Azərbaycanla Rusiya Federasiyası arasında dostluq münasibətlərinin müxtəlif sahələrdə uğurla inkişaf etdiyi bildirilərək, ölkəmizin Rusiyanın ayrı-ayrı regionları, o cümlədən Həştərxan vilayəti ilə həyata keçirdiyi əməkdaşlığın bu işə öz töhfəsini verdiyi vurğulandı. Azərbaycan prezidentinin bu yaxınlarda Rusiyaya uğurlu səfəri qeyd edilərək, bu səfərin əlaqələrimizin daha da möhkəmlənməsini nümayiş etdirdiyi bildirildi. Dövlətimizin başçısı bu səfər çərçivəsində Rusiya prezidenti ilə birlikdə Baykal-Amur magistralının 50 illik yubileyi münasibəti ilə Moskvada dəmir yolu sahəsinin veteranları və işçiləri ilə birgə görüşündə tədbir iştirakçılarının ulu öndərin bu layihənin reallaşmasındakı xidmətlərini böyük hörmətlə yad etmələrindən məmnunluğunu bildirərək qeyd etdi ki, bu münasibətlərimizin səmimiliyini nümayiş etdirir və qürur hissi doğurur. Həştərxan vilayətinin qubernatoru ilk növbədə İlham Əliyevi prezident seçkilərində inamlı qələbə münasibəti ilə təbrik edərək, bunu Azərbaycan xalqının dövlətimizin başçısına sonsuz etimadı kimi dəyərləndirdi. Prezident İlham Əliyev təbriklərə və xoş sözlərə görə minnətdarlığını bildirdi. İqor Babuşkin ötən il Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100 illiyi münasibəti ilə Həştərxanda geniş miqyasda bir sıra təntənəli tədbirlərin keçirildiyini deyərək, bununla bağlı hazırlanmış xatirə foto albomunu dövlətimizin başçısına təqdim etdi. Prezident İlham Əliyev Həştərxanda ümumili liderin xatirəsinə göstərilən yüksək etimada görə minnətdarlığını bildirərək, bunu ölkələrimiz və xalqlarımız arasında dostluğun nümunəsi olduğunu dedi. Həştərxan vilayətinin qubernatoru Xəzəryanı ölkələrə əhatə etmiş və dostluq rəmzi olan Xəzər Dostluq Dənizi devizi altında həyata keçirdikləri moto yürüşə Azərbaycan hökumətinin dəstəyinə görə minnətdarlığını ifadə etdi. Söhbət zamanı Heydər Əliyev fondunun Həştərxanda reallaşdırdığı layihələrin önəminə toxunuldu. Görüşdə əməkdaşlığın perspektivləri ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparıldı. Davam edirik. Azərbaycan və Ermənistanın xarici işlər nazirləri arasında növbəti görüşünün tarixi açıqlanıb. Nazirlər mayın 10-da Qazaxıstanın Almatı şəhərində danışıqlar aparacaqlar. Bu barədə Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə paylaşım edib. Xatırladaq ki, bir müddət əvvəl Qazaxıstan prezidenti Qasım Jomart Tokayev Azərbaycan və Ermənistan arasında danışıqlar üçün platforma təklif edib. Ağdərə rayonunun Suqovşan qəsəbəsi ərazisində sümük fraqmentləri aşkar edilib. Baş prokurorluqdan verilən məlumata görə insana məxsus olmasa ehtimal edilən fraqmentlər binaların tikintisi ilə əlaqədar qazma işləri zamanı aşkara çıxarılıb. Fakt üzrə Tərtər rayon prokurorluğunda araşdırma aparılır. Şərqi Zəngəzur dəhlizinin tərkib hissəsi olan Horadiz-Ağbənd dəmir yolu xəttinin tikintisi davam edir. Layihənin inşası zamanı bir çox ilklər həyata keçirilib. Onlardan biri də ilk dəmir yolu qalereyasıdır. Qalereyanın inşası hazırda hansı mərhələdədir? Bu barədə bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Ayşən Cümşudovadan eşidək. Ayşən, söz sizdədir, buyurun. Yəni,
İşğaldan azad olunmuş ərazilərimizdə böyük qayıdış planına əsasən yenidən qurma işləri sürətli şəkildə həyata keçirilir. Yeni layihələr icra olunur. Onlardan biri də əlbəttə ki, Horadiz-Ağbənd dəmir yolu xəttidir. Bu dəmir yolu xətti eyni zamanda Şərqi Zəngəzur dəhlizinin də ayrılmaz bir tərkib hissəsidir. Bu baxımdan ölkə üçün həm də böyük bir əhəmiyyət kəsb edir. Eyni zamanda burada işlər dediyimiz kimi sürətli şəkildə həyata keçirilir. Hətta birinci mərhələ üzrə işlərin 90%-i tamamilə yekunlaşıb, ikinci mərhələ üzrə isə işlər sürətli şəkildə davam etdirilir. Ümumiyyətlə, bu haqda bizə daha ətraflı məlumatı Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin tikinti layihələrinin idarə olunması departamentinin mühəndisi Ələfsətov Cavad məlumat verəcək. Cavad müəllim, işlər hansı yerdədir, hansı işlər görülüb? Buyurun, söz sizdədir. Horadiz-Ağbənd dəmir yolu xəttinin ox üzrə uzunluğu 110.4 kilometrdir. Layihə 3 mərhələdə inşa edilir. Birinci mərhələ kilometr 0-30 aralığında, ikinci mərhələ 30-85, üçüncü mərhələ isə 85-110.4 kilometr aralığını əhatə edir. Birinci mərhələ üzrə işlərin böyük hissəsi tamamlanıb, ikinci və üçüncü mərhələ üzrə torpaq işləri və süni mühəndisi qurğularının tikintisi sürətlə davam edir. Horadiz-Ağbənd dəmir yolu xəttinin ox üzrə 72 kilometr, yan yollarla birlikdə isə 83.4 kilometr reşifal çərçivələri quraşdırılıb. Ümumi olaraq tikinti üzrə fiziki tərəqqi 52% təşkil edir. Cavad müəllim, bildiyim qədərilə olduğumuz ərazidə bir ilkdir. Bu nə ilkidir? Bu haqda daha ətraflı məlumat verək. Hal-hazırda dəmir yolu xəttinin 75-ci kilometrində tikintisi davam edən qaleriyanın ərazisindəyik. Burada inşa edilən qaleriya dağdan qopan qaya daşlarının dəmir yolu xəttindən mühafizə olunması üçün inşa edilir. Tikilən qaleriyanın uzunluğu 144 metrdir. Qaleriya sıvaylar üzərində layihələndirilmişdir. Konstruksiyası monolit dəmir betondur. Qazma doldurma sıvaylarının inşası tamamlanma üzrədir və artıq monolit dəmir beton işlərinə başlanmışdır. Qaleriyada tikinti quraşdırma işlərinin tamamlanması 2024-cü ilin avqust ayında planlaşdırılır. Çox sağ olun, təşəkkür edirik. Bəli, Cavad müəllimin də qeyd etdiyi kimi, məhz bu qaleriya Azərbaycan Respublikasının müstəqillik dövründə ilk dəmir yolu qaleriyasıdır ki, inşası da davam etdirilir. Eyni zamanda Horadiz-Ağbənd dəmir yolu xəttində bir çox ilklərə imza atırıb. Onlardan biri də məhz ilk dəmir yolu tunellərinin inşasıdır. Bu haqda da daha ətraflı qarşıdakı buraxışlarımızda sizə məlumat verməyə çalışacağıq. Hələ ki, bizdən bu qədər. Buyurun, söz yenidən sizdədir. Bəli, əməkdaşımız Ayşən Cümşudova idi bu və Ağbənd-Horadiz dəmir yolu xətti üzərində həyata keçirilən ilklərdən danışdı. İşğaldan azad edilmiş ərazilərdə belə deyək, yenidən qurpan bərpa işləri hər istiqamətdə davam etdirilir. Bu istiqamətdə ən əsas şey isə əlbəttə minalardan təmizləmə prosesidir. Azad edilmiş ərazilərdə daha 79 mina, 378 partlamamış hərbi sursat aşkarlanıb. Mina təmizləmə agentliyinin məlumatına əsasən aprelin 29-undan mayın 5-inə də azad ərazilərdə 53 tank əleyhinə, 26 piyada əleyhinə mina, 378 partlamamış hərbi sursat zərərsizləşdirilib. Həmçinin 2000 hektardan çox ərazi minalardan təmizlənib. Avropanın daha bir ölkəsinə vizasız gedə biləcəyi, Azərbaycan və Albaniya arasında viza rejimi ləğv edilib. Bununla bağlı saziş Prezident İlham Əliyev tərəfindən təsdiqlənib. Sazişə əsasən Azərbaycan və Albaniya arasında ümumvətəndaş pasportlara malik şəxslər üçün viza tələbi qarşılıqlı aradan qaldırılıb. Dünya gündəminə də nəzər salaq, cəbhədə uğur qazana bilməyən Ukrayna silahlı qüvvələri Rusiya ərazisinə hava hücumları ilə cavab verməyə çalışır. Rusiyanın Belqrad vilayəti növbəti dəfə pilotsuz uçuş aparatlarının hücumuna məruz qalıb. Bu barədə rayon rəhbəri məlumat verib. Bildirib ki, Borisov rayonunda 2 avtomobilin hədəf alınması nəticəsində 6 nəfər həlak olub, 35 nəfər isə yaralanıb. Xəsarət alanlardan ikisi uşaqdır. Rusiya İstintaq Komitəsi hücum faktını araşdırır. Eyni zamanda Ukrayna kəşfiyyatı Magura V-5 dronları vasitəsilə Kırım adasında Rusiyanın desant katerini vurub. Baş kəşfiyyat xidmətindən verilən açıqlamaya görə hadisə Qara dənizdə Uskaya buxtasında mayın 6-sında gecə saatlarında baş verib. İran.
İsrailin Rəfahda əməliyyata başlamaqdan başqa seçimi yoxdur. Ölkənin müdafiə naziri Yoav Qalant belə deyib. Qəzzada atəşkəs danışıqları uğursuzluqla nəticələnəndən sonra İsrail ordusu Həmasın anklavdakı son dayaq nöqtəsi hesab etdiyi Rəfahla bağlı hərəkətə keçib. Artıq Misirlə sərhəddə yerləşən bu şəhərdən sakinlərin təxliyəsinə də başlanılıb. İsrail hərbçiləri Rəfahın şərqindən sakinləri Əl-Mavazi qaçqın düşərgəsi yaxınlığında genişləndirilmiş humanitar rayona köçməyə çağırıblar. Ordunun yaydığı açıqlamada deyilir ki, təxliyə ilə bağlı fələstinlilər plakatlar, SMS, telefon zəngləri və ərəb dilli media vasitəsilə məlumatlandırılırlar. 100 minə yaxın adamın köçürülməsi nəzərdə tutulur. Xatırladaq ki, İsrail ordusu ilə Həmas silahlıları arasında döyüşlərdən qaçan 1 milyon 200 minə yaxın fələstinli Rəfahda sığınacaq tapıb. İsrailli girovların da Rəfahda sığınaldığı ehtimal edilir. İsrailin Rəfahda əməliyyata başlamaqdan başqa seçimi yoxdur. Bu fikirləri Müdafiə Naziri Yoav Qalant Amerikalı həmkarı Lloyd Austinlə telefon danışığı zamanı səsləndirib. Nazir İsrail ordusunun mövqeylərinin Rəfahdan raket hücumuna məruz qaldığını bildirib. Yoav Qalant həmçinin Həması Qəzzada müvəqqəti atəşkəs təklifindən imtina etməkdə günahlandırıb. Bu arada Əl-Cəzirə telekanalı İsrail Müdafiə Qüvvələrinin Rəfahın mərkəzi və şərqinə zərbələr endirməsi ilə bağlı məlumat yayıb. Qeyd olunur ki, ondan çox yaşayış evinə hava hücumu nəticəsində 22 nəfər həlak olub. Onların arasında 8 uşaq da var. Fərdə Abbasova, ATV Xəbər. Böyük Britaniyanın məşhur Financial Times qrupuna məxsus FDA Intelligence nəşri 2023-cü ildə ən çox birbaşa xarici investisiyalar yatırılan şəhərlərin top 100 reytingini açıqlayıb. Bakı reyting sıralamasında 3-cü yerdə qərarlaşıb. Söhbət Azərbaycanın əlverişli biznes və sərmayə mühitindən gedir. Azərbaycanda biznes mühitinin yaxşılaşdırılması üçün davamlı islahatların nəticəsi beynəlxalq hesabatlarda öz əksini tapır. Təsadüfi deyil ki, Dünya İqtisadi Forumunun Qlobal Rəqabətlilik İndeksi hesabatında Azərbaycan 11 pillə irəliyərək 141 ölkə arasında 58-ci mövqədə qərarlaşıb. Biz ölkəmizdə əlverişli investisiya mühiti yarada bilmişik. Son 20 ildə Azərbaycan iqtisadiyyatına 310 milyard ABŞ dollarından çox sərmayə qoyulub ki, bunun da 200 milyard ABŞ dollarına yaxın qeyri-enerji sektorunun payına düşür. İqtisadiyyatın bir çox sektorlar üzrə qlobal və regional bazarların, korporativ investisiya mühitinin dərin təhlili üzrə ixtisaslaşan FTI Intelligence nəşri yeni reyting cədvəlini açıqlayıb. 2023-cü ildə ən çox birbaşa xarici investisiyalar yatırılan şəhərlərin top 100 reytingində Bakı 3-cü yerdə qərarlaşıb. Nəşr Azərbaycanda əlverişli biznes və investisiya mühiti xarici investorların ölkəmizə cəlb imkanlarını yüksək qiymətləndirir. Xüsusən də son illər həyata keçirilən islahatlar bir tərəfdən gizli iqtisadiyyatı minimumlaşdırmasına, eyni zamanda şəffaflığın və eləcə də hesabatların artmasına gətirib çıxarıb. Nəsə də bu xarici investisiyanın cəlb edilməsi üçün də təbii ki, bir baza formalaşdırıb. Xarici sərmayənin cəlb edilməsi investisiya mühitinin yaxşılaşdırılması baxımından həm imkanlardır. Bu təbii ki, texnologiyanın Naxanon inovasiyanın transferinə imkan yaradır. Eyni zamanda təbii ki, investisiya mühitinin yaxşılaşdırılması və xüsusən də infrastrukturun genişləndirilməsi həm də yeni şeylərin yaradılmasına xidmət edir. Nəşrin məlumatında da bildirilir ki, Azərbaycan paytaxtına birbaşa xarici sərmayə yatırılması ilə bağlı ötən il əldə edilən razılaşmalar 2017-ci ildən sonrakı dövrdə ən iri həcmli layihələrdir. Məsələn, ötən il Macarıstanın Hill Group şirkəti tərəfindən Bakıya 211 milyon dollar sərmayə yatırılacağına dair saziş imzalanıb. Sənədə əsasən, Ələt Azad İqtisadi Zonasında illik istehsal gücü 700 milyon ədəd alüminium içki qutusu təşkil edəcək. Yeni zavodun tikintisi nəzərdə tutulur. İstehsal olunacaq məhsullar daxili tələbatı ödəməklə yanaşı, Mərkəzi Asiya ölkələrinə də ixrac ediləcək. Layihə çərçivəsində 300-dən çox iş yerinin yaradılması planlaşdırılır. Eləcə də ötən il Sumqayıt Kimya Sənaye Parkında 100% Çin kapitallı müəssisənin əsası qoyulub. 50 milyon dollar məbləğində investisiya yatırılan müəssisədə 500-ə yaxın yeni iş yeri yaradılıb.
Azərbaycanın reyting cədvəlində, Financial Times-ın nəşr etdiyi reyting cədvəlində Bakı şəhərinin 3 üstlükdə yer alması olduqca pozitivdir. Həm də bunun digər bir əhəmiyyəti bu dərginin dünyanın hər yerində populyarlıq qazanmasıdır ki, bu eyni zamanda investorların, potensial investorların Bakı haqqında yenidən düşünməsinə səbəb olacaq. Nəzərə alsaq ki, yatırılan investisiyalar indiyə qədər Azərbaycana zaten böyük həcmli birbaşa xarici investisiyalar yatırılır, lakin bunun əsas məbləğləri yönəlir neft-qaz sektoruna. İndiki investisiyalara baxanda görürük ki, tədricən qeyri neft-qaz sektoruna da birbaşa xarici investisiyaların cəlbi həyata keçirilir. Böyük həcmli investisiyanın yatırılacağı daha bir layihə də Sumqayıt Kimya Sənaye Parkında reallaşdırılacaq. Çinin BYD şirkəti ilə əməkdaşlıq çərçivəsində burada elektrik mühərrikli avtobusların istehsalına başlanılacaq. Şirkət tərəfindən ilkin olaraq 34 milyon dollar, daha sonra əlavə dəyər yaradan investisiya layihələrinin icrasına 60 milyon dollar məbləğində investisiyanın yatırılması nəzərdə tutulur. Layihə çərçivəsində 800 yeni iş yerinin yaradılması planlaşdırılır. Azərbaycan investisiya şirkəti ilə Türkiyənin İlaç və Sağlıq Ürünləri Sənayi və Ticarət Şirkəti arasında imzalanan başqa bir müqaviləyə əsasən isə ötən il Pirallahı Sənaye Parkında dərman vasitələrinin istehsalı müəssisəsinin təməli qoyulub. Layihənin investisiya dəyəri 35 milyon dollardır. Türkiyənin Demirörən şirkəti ilə kiçik su elektrik stansiyalarının bərpası və istismarı layihəsi də ötən il imzalanan investisiya layihələri sırasında yer alır. Layihəyə 15 milyon dollar yatırılacaq. İsrail şirkəti ilə damazlıq yumurta istehsalı layihəsi üzrə isə 20 milyon manat investisiya yatırılması nəzərdə tutulur. Reyting cədvəlində ilk iki yeri Almaniyanın Mannheim və Rumuniyanın Krayova şəhərləri tutub. Yekun olaraq qeyd edək ki, Dünya Bankının qiymətləndirmələrinə görə Azərbaycan 2002-2022-ci illərdə yuxarı orta gəlirli ölkələr qrupuna daxil olub. Əli Rzayev, Namiq Hüseynov, Mümtaz Xəlilzadə, ASTV Xəbər. İndi isə meteo həssas insanları maraqlandıracaq xəbərlə davam edirik, çünki astrofiziklər xəbərdarlıq edir. Mayın 5-də günəşdə ard-arda baş verən partlayışlar səbəbindən geomaqnit qasırğası gözlənilir. İnsan sağlamlığına mənfi təsir edən bu təbiət hadisəsi baş ağrılarına, halsızlıq, diqqətin və yuxu rejiminin pozulmasına səbəb olur. Bu səbəbdən bu günlərdə xüsusilə 50 yaşdan yuxarı və qan təzyiqindən əziyyət çəkən insanların diqqətli olması tövsiyə edilir. Eyni zamanda müəyyən xroniki xəstəliklər keçirmiş gənclər də həmin simptomlardan əziyyət çəkə bilərlər. Birləşmiş Ştatların Texas ştatı növbəti dəfə qasırğanın əsirinə çevrilib. Güclü küləklə müşayiət olunan leysan nəticəsində evlər və yollar su altında qalıb. Sel suları avtomobilləri yuyub aparıb, bir azyaşlı həlak olub. Xilas etmə xidmətinə qısa zamanda yüzlərlə müraciət daxil olub. Daşqının ortasında qalan 400-dən çox insan xilas edilib. Minlərlə ev və müəssisənin elektrik təchizatı kəsilib. Qasırğanın vurduğu maddi ziyanın həcmi dəqiqləşdirilir. Fransaya xas uzunsöv baget çörəyi bu dəfə öz qeyri-adi ölçüsünə görə dünya rekordu vurub. Paris yaxınlığındakı Süren kommunasında çörəkçilər uzunluğu 140 metri keçən çörək pişiriblər. Həmşəkindən 235 dəfə uzun olan bageti hazırlamaq üçün işçilər xəmiri gecə saat 3-də yoğurmağa başlayıblar. Bu cür uzun çörəyi bişirmək üçün xüsusi olaraq təkər üzərində yavaş-yavaş hərəkət edə bilən sobada hazırlanıb. Təlimatlara görə həmin bagetin qalınlığı azı 5 santimetr olmalı idi. Bunu yoxlamaq üçün çörəyin kiçik bir hissəsini kəsən Guinness Rekordlar kitabının mütəxəssisləri dünyanın doğrudan da bu cür baget görmədiyini təsdiqləyiblər. Çörəyin qalanı küçələrdə gecələməli olan evsizlərə paylanıb. Qeyd edək ki, ənənəvi baget çörəyinin uzunluğu 60 cm, çəkisi isə 250 qrama çatır. Bundan əvvəlki dünya rekordu 5 il əvvəl 132,6 metrli baget çörəyi İtaliyalara məxsus idi. Apreldə 150 kiloqram narkotik vasitə dövriyyədən çıxarılıb. Baş narkotiklərlə mübarizə idarəsinin keçirdiyi 38 əməliyyat nəticəsində 34 nəfər və 2 mütəşəkkil dəstənin üzvü saxlanılıb. Onlardan 6-sı ölkə ərazisində narkotiklərin tədarükü ilə məşğul olan əsas şəxslərdir. Əməliyyatlarla Qarabazarda dəyəri 6,5 milyon manat olan 150 kiloqram narkotik vasitə ələ keçirilib. Araşdırmalarla müəyyənləşdirilib ki, saxlanılan şəxslər İran vətəndaşları tərəfindən qanunsuz yollarla ölkəmizə göndərilən narkotikləri maddi qazanc əldə etmək məqsədi ilə ayrı-ayrı şəxslərə çatdırmağı planlaşdırıblar.
Sonda isə qaynar xətti diqqətinizə çatdıraq 051-511-1956 ATV xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə WhatsApp və Telegramdan bizə məlumat verə bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Belə, ATV xəbər komandasının bu saata çatdıracaqları bu qədər, hələlik.